Qurbağa, yığışdıraq da bu söhbəti. Nə olar? Dəymə Kazımın yadigarına. Qoy qalsın bana. Sevda, inanırsan, hərdən məndə elə bir ehtiyac yaranır ki, istəyirəm məni də kimsə dinləsin, başa düşsün. Nə yaxşı ki, sənə rast gəldim. Nə yaxşı ki, bu klinikaya gəldim, sənə tanıdım. Deyirəm bir Ayaz doktora deyəsən. Elnuru da bir yanında köməkçidən mi, doktordan mı bir işə götürsünlər, nə olar? Bu yazıq bütün gün evləri yığışdırır. Bu isə xanım xatın da axı, oturub ayağa ayağın üstündə televizora baxır. Mən hamısını eşitdim. Bəyək siz könül xanıma deyəndə hamısını eşitdim. Siz dediniz ki, o qızılları mən özüm qoymuşam otağa.